Həbib Məhşur Azərbaycanlı müğənniyə hədiyyə göndərdi. Tanınmış Azərbaycanlı müğənni Elnur Məmmədov fanatı olduğu rusiyalı döyüşçü Həbib Nur Məhəmmədovdan hədiyyə alıb. Ofsidplus.az xəbər verir ki, Həbib Elnura fotosunun yer aldığı avtoqraflı köynəyi hədiyyə edib. Bundan əlavə, rusiyalı döyüşçü müğənniyə videoda ünvanlayıb. Salam aleykum. Azarkeşlik etdiyin üçün təşəkkür edirəm. Sənə sağlamlıq və uğurlar arzu edirəm. Görüşənədək.